Türkiyə Rusiya və ABŞ-a sərt xəbərdarlıq edib. Məlumata görə pəncə qılınc əməliyyatı ilə Suriya və İraqdakı terror təşkilatlarına böyük zərbə vuran Türkiyə. Çox danışılan quru əməliyyatından əvvəl ABŞ və Rusiyaya terror təşkilatı PKK və YPG-ni geri çəkmək üçün vaxt verib. Adı açıqlanmayan Türkiyəli rəsmi Əl-Cəzirə telekanalına bildirib ki, Ankara Rusiya və ABŞ-a Suriyanın şimalında quru hərbi əməliyyatından qaçmaq üçün 2 həftə vaxt verib. Qeyd edilib ki, Ankara, ABŞ və Rusiyadan terror təşkilatı PKK və YPG-yə mənbic, Telifat və Kobanidən çəkilmək üçün təzyiq göstərməyi tələb edib. Xəbərin davamında Türkiyənin 2 həftə müddətini uzatmayacağı, müddət uzadıldığı təqdirdə quru əməliyyatlarına başlayacağı bildirilib. Hazırda Türkiyə ordusu ABŞ və Rusiyanın cavabını gözləyir. Üstəlik, ordu qüvvələri artıq planlanmış quru əməliyyatlarına başlamaq üçün bölgədə hazır vəziyyətdə gözləyir. Eyni zamanda PKK və YPG terrorçuları da bir neçə gündür ki, bölgəyə qüvvə cəmləşdirir. Yaxın vaxtlarda yeni təxribatların olacağı gözlənilir.